Evvel toylara getmirdim. Köhnə maşınım var idi. Maaşım da təzəsini almağa imkan vermirdi. Axşam az xəbər verir ki, bu sözləri aparıcı İlgiz Əkbər İlgizlə İzlə proqramında deyib. O artıq toylara aparıcı kimi getmədiyini söyləyib. Maşınımı təzələmək istəyirdim. Deyirdilər, necə avamsan, get toya. Özümü orada görmürdüm. Şeytanın ayağını sındırıb və toylara getdim. Toyda formalaşdım. Həyatı öyrəndim. Nə qədər mənə xeyri oldu. Toyda baş çıxarmaq hər adamın işi deyil. Orada baş işlətməlisən. Nələr var toylarda?